Restoranlarda yemək yeyərkən doymayacağımızı düşünüb daha çox sifariş veririk. Ancaq doyandan sonra qarşımızda artıq qalan yeməklər olur. Onların sonrakı taleyi bizi elə də maraqlandırmır. Ancaq söhbət israfçılıqdan düşəndə ağız dolusu danışmağı da bacarırıq. Bu işin bir tərəfi. Digər tərəfdən ağlımızı qarışdıran başqa bir məsələ də var. Bəs artıq qalan qidalar yenidən servis edilərsə onda necə olar? Qalan ekmekləri müştəridən artıq qalan ekmekləri biz kesinlikle çöpə atmıyoruz, tavsiye etmiyoruz. Biz kendimiz personelimize veriyoruz. Mesela götürüyorlar, hayvanlarına falan veriyorlar. Artık kalan yemekleri yeniden servis etmek asla olmaz. Qida məsələləri üzrə ekspert Seymur Qafarov deyir ki, hazırlanan qidalar maksimum 2 saat ərzində yeyilməlidir. Bundan artıq müddətdə həmin yeməyin qəbulu orqanizm üçün zərərlidir. Ümumiyyətlə, gün ərzində insanların qarşısından qalan, yəni yediyi və bir qismi qalan qidalar mütləq şəkildə təkrar istifadə verilməməli və ya hər hansısa əməkdaşlar və kimlərsə tərəfindən yeyilməməli, istehlak olunmamalıdır. Orada artıq həmin insanın ağız nahiyəsi ilə, əlləri ilə təmas olduq halda bir də bir ciddi sirayətlənmə vardır. Qidanın istehlak müddəti söhbət hazır qida məhsulundan gedir. Bu qidaların istehlak müddəti 2 saatdir. Hazırlandıqdan sonra 2 saat ərzində mütləq şəkildə istehlak olunmalıdır. Əgər bunun qalıqları qalıbsa, sözsüz ki, bu 2 saatlik periodu keçmişdir və 2 saatlik periodu keçdiyindən onun qalıqlarının yenidən hər hansı bir şəkildə istehlak olunması qəti qadağandır. Təbii ki, heç kəs artıq qalan yeməkləri dadmaq istəməz. Belə bir addımın atılması istehlakçı hüquqlarının kobud şəkildə pozulması deməkdir. Zemfira Rəcəb, İbrahim Orucov, Asuman Pünhan.